Bu neyle bu boya hoş günlere gelen. Maşallah Sahil Bey bütün eline güzel. Sənətkarlar burayı ölçü. Bütün Şirvanımızın fəxri. Azərbaycanın şah sənətkarı Şirzad Bəyli buradadır. Allah onu var eləsin. Və heyəti var olsun. Həmişə hoş günlərdə görüşək. Deyir ki, dost axtarıb yar seçən zaman demirəm qaşından gözündən tanır. Öyrənlə mənim etibarını onu hər tərəfli işindən tanır. Balman şöhrət qapar baxşabarından, iyidlər seçilər düz ilqarından, elin adətini adamlarından, ağacda yuvanı quşundan tanır. Əhməd, bir süfrə ad söz sənətindən, hamı idrak alsın xoş neymətindən, hakimi hökmünün əmalətindən, ili baharından, qışından tanır. Allah sizləri var eləsin. Mənim əziz dostum, sosial şəbəkədə Qadir Növərbaltı, Şirvan sənətkarların gözəl ruhda təqdim edən qardaşım. Allah səni var eləsin. Mən Qadir qardaşımın dəvəti ilə burada iştirak edirəm. Bəyimiz xoşbəxt olsun, oğullu qızlı olsun, saf məhəbbətli olsun. Zeynal qardaşım, həmişə xoş günlərdə görüşək. Həyal, erim, gözəl sənətkarlarımız var olsun. Azad bir göz, cinib bağa, azad bir göz, cinib bağa, gəzir boylana, boylana.